Azərbaycanda prezident seçkilərini beynəlxalq parlament təşkilatı müşahidə edib. Bizim müşahidə missiyamız 5i Bakıda, 5i də Sumqayıtda olmaqla 10 seçki məntəqəsində olub. Bunu beynəlxalq parlament təşkilatının heyət rəhbəri Sorofob Azərbaycanda keçirilən növbədənkənar prezident seçkilərində aparılan monitorinqin yekunlarına dair brifinqdə deyib. O bildirib ki, səsvermə prosesi zamanı müşahidə edilən bütün seçki məntəqələrində seçici fəaliyyəti görülüb. Bütün yaş kateqoriyasından olan seçicilər, xüsusilə gənclər çox həvəslə seçkidə iştirak edirdi. Səsvermə gününün uğurla keçməsində bütün məntəqələrin əməkdaşları mühüm rol oynayıb. Onlar bizim bütün sorğularımıza cavab verib. Müşahidələrimiz zamanı biz hər hansı qarışıqlıq, pozuntular müşahidə etmədik. Bu da seçki prosesinin yaxşı keçirilməsinin göstəricisidir, o deyib. O, fiziki məhdudiyyətli şəxslərin səsverməsinin yaradılan şəraitdə də danışıb. Fiziki məhdudiyyəti olan şəxslərin də konstitusion hüququ təmin edilmişdi. Biz buna görə Azərbaycanı təbrik edir. Beynəlxalq parlament təşkilatının müşahidələri bizə belə qənaətə gəlməyə əsas verdi ki, Azərbaycanda prezident seçkiləri çox yüksək səviyyədə keçirilib. Bu da demokratik prinsiplərə bağlılığın təzahürü idi.